Əla Suresi Məkkədə nazil olmuşdur. 19 ayəd. Bağışlayan və mehriban Allahın adıyla. Ya Peyğəmbər, ən ucu olan Rəbbinin adını pak və müqəddəs tutub, şəninə təriflərdir. O Rəbbin ki, hər şeyi xəlq etdi və nizama saldı. O Rəbbin ki, hər şeyin keyfiyyətini, xüsusiyyətini, davam müddətini əzəldən müəyyən etdi və hamıya yol göstərdi. O Rəbbin ki, torpağı yarıb ondan yamyaşıl otlar çıxartdı. Sonra da onu qupquru, qara çörçöpə döndərdi. Ya Peyğəmbər, biz sənə Qur'anı oxudacaq və sən onu unutmayacaqsan. Yalnız Allahın dilədiyindən, hökmünü ləğv etdiyimiz bu və ya digər ayədən başqa. Şübhəsiz ki, o aşkarı da, gizlini də bilir. Biz sənə ən asan olanı, İslam şəriyyətini müyəssər edərik. Ya Peyğəmbər, əgər nəsihət vermək fayda versə, ümmətinə Qur'anla öyüd nəsihət ver. Allahdan qorxan kimsə, mütləq öyüd nəsihət qəbul edəcəkdir. Bədbəxt kafir isə ondan öyüd nəsihətdən qaçacaqdır. O bədbəxt ki, ən böyük oda, cəhənnəm oduna girəcəkdir. Orada nə öləcək, nə də yaşayacaqdır. Nə ölü kimi ölü, nə də diri kimi diri olacaqdır. Günahlardan təmizlənən kimsə isə nicat tapacaqdır. O kimsə ki, Rəbbinin adını zikr edib namaz qılar. Lakin siz, ey insanlar, dünyanın üstün tutursunuz. Halbuki ahirət daha xeyirli və daha baqidir. Həqiqətən bu deyilənlər Qur'andan əvvəlki kitablarda mövcuddur. İbrahimin və Musanın kitablarındadır.